Hamınızı salamlayıram. Bugün icing'dən belə bir sneaker düzəldəcəyik. Bunun üçün mən icing'i hazırlamışam. Icing'in resepti var artıq kanalda. Demək, bizə lazım olacaq qara icing, tünd boz rəng, açıq boz rəng, ağ və qırmızı rəngdə. Bunların hamısı bir yumurta ağından hazırlanıbdır. Deməli, bizə fayl lazımdır. Faylın üstünü mən artıq biraz da yağlamışam. Və bir zübə çizgi lazım olacaqdır. İndi başlayırıq sneakerlərimizi düzəltməyə. Özüm çəkirəm deyən biraz yaxşı alınmır. Deməli, ilk öncə başını qara icinglə birinci kontur eləyirik, sonra içini doldururuq. Yenə zubaçiska ilə, zubaçiskanın köməyi ilə içini dolduracaq. Baxın belə. Dimdiyini və gözünü ən axırda eləyəcəyik. Aha, baxın, qaranı elədikdən sonra keçirik qanadlara. Qanadımızı tünd boz rənglə başlayırıq. Axır tərəfi tünd boz olacaq, ortası açıq boz və qabaqlara yaxın ağ rəngdə olacaq. Demək, həmişəki kimi kontur eləyirik, içini doldururuq, zubaçiskanın köməyi ilə düzəlişlər veririk. Baxın, bu qədər. Zubaçiskanın köməyi ilə düzəlişlər verdikdən sonra açıq boz rənglə içini doldururuq və yenə eyni bərabərdə yayılması üçün zubaçiskanın köməyi ilə düzəldirik. Sonra ağ icinglə xəttlər aparacaq və ebruli formasında zubaçiskanın köməyi ilə biləncinə çizgilər aparırıq ki, qana doxşasın. İndi qarnını qırmızı icinglə əvvəlcə kontur, sonra içini doldururuq. Başı biraz quruduqdan sonra dimdiyə eləyirik. Bunu onun üçün eləyirik ki, əvvəlcədən eləyəndə dimdik başa qarışır, dimdiyə oxşamır. Amma belə dimdiyə oxşayacaq. İndi ən son olaraq quyruğunu qara rənglə doldururuq. Mütləq və mütləq icinglə işləyəndə düz bir dasqanın üstündə işləyin. Çünki onu tərpədəndə o qırıla bilər. Və son olaraq gözü. Gözü qara nöqtə qoyuruq. Üstündən də ağ biraz nöqtə qoyuruq ki, əsil gözü oxşasın. Əziz xanımlar, baxın, 4 dənə elədim ehtiyatdan. İndi düz bir dasqan üstündə qoyacam şkafın üstünə qurusun. Çünki şkafın üstü həmişə isti olur. Deməli, qoyuram qurmağa. Deməli, xanımlar, mən bu quşları gecə eləmişdim. İndi günorta saat 12-dir. Baxın, qıraqları biraz-biraz arılanmağa başlayır. Fayldan hələm tərpətdikcə çıxmır. Demək ki, hələm 6 yaşdır. Çıxartmağa cəhd göstərməyin. Çünki yaşdırsa, qurmayıbsa, qırıla bilər. Deməli, xanımlar, tam qurumuyub. Ona görə ehtiyatla çevirirəm ki, dal tərəfdə qurusunlar. Baxın belə. Baxın, artıq quşlarımız qurudular. Quruyanda yüngül olurlar. Yüp yüngüldür. Artıq istifadəyə hazırdılar. İndi bunun istifadəsini bir başqa videoda göstərəcəm. Buyurun, sizlər də hazırlayın. Müxtəlif formalarda hazırlaya bilərsiniz. Çox gözəldirlər. Buyurun, sizlər də hazırlayın. Trafaret olaraq quşun şəklini qoyuram, istəyən ekrandan köçürdə bilər.